200 min, 300 min pul verib maşını alırıq. Almırıq. Üzr istəyirəm, vergi görəcək. Almırıq. Yəni alırlar. Alanlar var. 100 min turan bu da. Yaxşı ki, canlı deyil, kəsərsən arasında. Niyə yo, niyə kəsir? Yo, yo. Yox, belə deyirəm. Pulumu ver, kəsər. Hə. Yəni izah Yəni, Yəni o qədər rəhbərinin susturulan cavab da, yəni belə. O qədər maşına pul verən adamlar var da, yəni. Bəli, bəli, bəli. Böyük rəqəmlər, maşınlar alırlar. Alırlar. 2026-dan deyəsən çox dəyişikliklər olacaq. Yəni Özümə nə deyirlər onu? Nə deyirlər, bu təzə bir söz var. Bunu mən özümə nəsə eləyirəm deyirlər. Rəva bilmirəm. Ev, yox, evrənə mesaj göndərir. Hə, hə. Alırlar 500 minlik maşınlar falan deyir. Özüm bir mesaj göndərmiş o olurum. görürsən pul hardan gəlir? Kosmosdan düşür, yəni. Mənim maraqlıdır. Bir sağ olun. O cümləmi bitirəməmişəm. Doğru, Yəni, hə, maşın doğru. alırlar Maşın, deyə 500 hə. minlik. Mən cümləmi bitirəmədim.